Axşamınız xeyir, diqqət mərkəzinə baxırsınız. Ermənistan Azərbaycan sülh danışıqlarının başlaması üçün iqali sürdüyü 5 şərtə özünün 6 şərti ilə cavab verdi. Ermənistan Azərbaycan qarşısında şərtləri sonuncu dəfə 2020-ci ilin yaz ay aylarında qoymuşdu. Həmin zaman bütün bu proseslərin nə ilə nəticələndiyi hamının yaxşı yadındadır. İndi Ermənistanın şərtləri arasında Qarabağda yaşayan ermənilərin təhlükəsizlik zəmanətləri, onların statusu kimi Jacques Leclerc var və mövcud olmayan Minsk qrupuna istinad yer alır. Bütün bu proseslər nə ilə nəticələnə bilər? Proqramımızda bu mövzunu müzakirə edəcəyik və qonaqlarımızı sizə təqdim edirəm. Millət vəkili Hikmət Babaoğlu. Millət vəkili Rəsul Musabəyov. Büyük Schönasberg Hatmətiyev. Jacques Jacques Fərat Məmmədov. Hörmətli qonaqlar, studiyamıza xoş gəlmisiniz. Qasım, mən sizdən başlamaq istərdim. E, nə baş verir? Niyə görə Ermənlilər birdən-birə e, bucuq cəfənq şərtlərlə sürürlər və bunlar elə bir şərtlərdir ki, onların Azərbaycan tərəfi üçün məqbul olmadığı elə ilk baxışdan hamıya aydındır. Burada əlavə dəqiqləşdirmək istərdim. Azərbaycan Ermənistan qarşısında şərt qoymayıb, təklif verib və o təkliflər əslində heç də Azərbaycanın, belə deyək, kəşfi deyil. Beynəlxalq hüquqda öz əksini tapmış prinsipləri Azərbaycan təklif edib ki, biz sülh müqaviləsini o prinsiplərə söykənərək tətbiq edək. Adətən toplum Azərbaycanın Gürcüstanla böyük ilk müqaviləsi, Azərbaycanın Rusiya ilə, yəni dövlətlər arası ilk böyük sadiş imzalanda adətən onun e, belə deyək giriş e, hissəsində bu prinsiplər sadalanır ki, qarşılıqlı Ərazi bütövlüyünün tanınması, sərhədlərin tanınması, daxili işlərə qarışmamaq. Yəni münasibətlər hansı prinsiplər əsasında qurulacaq? Azərbaycan bu baxımdan Ermənistan qarşısında şərt qoyur. Konstruktiv təklif qədim. Gəl eləyib ki, gəlin münasibətlərimizi beynəlxalq hüquqa söykənərək mənəlləşdirək. Ermənistan tərəfindən isə o da şərt deyil. O sadəcə olaraq bir belə deyək, çox primitiv şəkildə dem ki xarici işlər nazirinin ola bilsinki stajoru olub mu olubmu hansı bir aşağı səviyyədə olan bir e, işçisi oturub bir qara yazma öz şöbə müdiri üçün hazırlanıb onlar isə o sənədi nə diplomatik protokola cavab verən nə hansı bir diplomatik e, təcrübəyə e, qaydalara söykəndən şəkildə nə tətbiq olunub bir açığı bizim xarici işlər naziri dedi ki, mən buna bir müəmmalı bir sənəd kimi yanaşdım ona görə ki, orada bir-birini tutan heç əlaqələndirilməmiş fikirlər səsləndirib, sadəcə olaraq onları nömrələyiblər. Ona görə ortala gəlib ki, elə bil ki, 6 şərt. Ancaq reallıqda orada nədir? Orada deyir ki, səhədləri onsuz da tanımışıq. Hələ 91-ci ildə MDB-yə daxil olanda. Yəni gəlin bu məsələləri də qoyaq kənara. Ümumi şəkildə biz sizin o beş şərt təklifinizi, prinsipləri qəbul edirik. Bunlar da hər bir ki qoyağın kənara, müzakirə etməyə ehtiyacı yoxdur. Gəlin Qarabağ ermənilərin təhlükəsizliyin, hüquqların və o hüquqları statusla müəlləşən şəkildə müzakirə edəyik və məsələləri hamısının Minsk Qrupu vasitəsilə həyata keçirəyik. Anlayırıq ki bu 2 məsələ faktiki olaraq bu danışıqları e, mümkünsüz eləyir. Budur. Əh e, Hüquq müəllim, əvvəl Ermənistan deyirdi ki, gəlin oturaq Qarabağın statusunu müəyyən eləyək. İndi Ermənistan deyir ki, gəlin oturaq Qarabağ Ermənilərinin təhlükəsizlik zəmanətlərini və statuslarını müəyyən eləyək. İfadələr dəyişib, əslində mahiyyət itibarlan eynidir. Ermənistan hansı məqsədi güdür? Bucurl şərtmidim, təklifmidim Qasım müəllimin təbriincə irəli sürməklə. Də əslində söhbət baza prinsiplərindən gedir və Azərbaycanın təşəbbüsü ilə Ermənistan sülh üçün təqdim olunan beş baza prinsipindən gedir söhbət. Araslım çox doğru buyurdu. Bu vəza prinsiplərinin hər biri beynəlxalq hüquq və normalara əsaslanır. Digər normal beynəlxalq münasibətlər sistemində iştirak edən iki dövlətin arasında olan münasibətlər çərçivəsində də yerin yəni, burda heç bir şey yoxdur. Mən düşünürəm ki, bizim bu gün aktual mövzu kimi müzakirə etdiyimiz məsələlərdə əslində Ermənistanın mövqesizliyi önə çıxan bir hadisədir. Çünki eyni məsələ ilə bağlı biz bilirik ki, Paşinyan və onun siyasi komandası fərqli vaxtlarda çox fərqli mövqelər nümayiş etdirirlər. Amma gəlinəm hazırki bəyan edilən və Ermansan ictimaiyyətinə təqdim olunan Paşinyanın son mövqeyi bundan ibarətdir ki, qısaq şəkildə deyir ki, mənə deyirdilər ki, müharibəni dayandırmaqın yeganə yolu Qarabağı Azərbaycan tərkibində tanımaqdır. Və bunu Ermansanda hər kəs eşitdi Paşinyanın bu sözlərini, çünki e, kapitulyasiyaya imza atan baş nazir bu şərti dedi əslində. Şərt bundan ibarətdir. Ona görə də ifadələr görsünüz dəyişir və sonuncu sizin burduğunuz o məsələ ki, ermənilərin, Azərbaycanda yaşayan ermənilərin hüquqlarının və təhlükəsizlərinin təmin olunması. Əslində mən düşünürəm ki, bu irəliyyət doğru bir addımdır. Yəni hüquqların və təhlükəsizlərinin təmin olunması Azərbaycanın mövqeyi də artıq rəsmi bəyan olunubdur. Rəsmi Bakı deyir ki, hüquqların ən yaxşı təmin olunmasına zəmanət verən Azərbaycan Respublikasının konstitusiyasıdır. O bütün vətəndaşlarının hüquq və vəzifələrini müəyyən edir. Əgər ermənlər də Azərbaycan da yaşan icma kimi Azərbaycanın vətəndaşı olmağa hazırdlarsa, bu təmin olunacaqdır. Bu onların hüququ. Ən böyük hüquq Azərbaycan vətəndaşı olmaq hüququdur. Və ən böyük təhlükəsizlik təminatından bağlıdır. Ən böyük təminat yenə Azərbaycan dövlətinin bütün vətəndaşlarına verdiyi təminatdır. Biz bu şərtdə baxırıq və mən düşünürəm ki, əslində Paşinyanın dediyi məs sonuncu mövqe idi və buna bənzər bir mövqe idi ki, və mənim başqa çıxış yolum yox idi. 10 noyabr 2020-ci ildə imzalanan üçtərəfli bəyanatnamənin də mühalbənin dayandırılmasının birinci şərti oydu ki, heç vaxt bu məsələ gündəmə gətirilməyəcəkdir. Amma bu proses niyə uzanır və sərhədlər niyə demək təsdiq markası edilmir və yaxud Ermənistan iqtisadi rəyi buna nəyə, nəyə görə etiraz edir? O, siz təqdimat fikirlərinizdə bayaq əvvəlcədən dediniz. Bu gözləmə mövqeyi var. Hadisələr hara gedəcək, bunu izləyirlər və Mən də düşünürəm ki, yenə də kənardan müdaxilələr nəticəsində ortaya çıxan etirazlardır. Çünki normal ictimai münasibətlər və siyasi münasibətlər kontekstində Ermənistan ictimaiyyəti öz mövqeyini rəsmiləşdiribdir. 53% ən azı sülhdən yana olduğunu bildiribdir. Bu o deməkdir ki, Paşinyanın bayaq səsləndirdiyimiz fikirlərinlə Ermənistan ictimai rəyinin fikirləri üst-üstə düşür. Fəqətbəmin sizin qənaətiniz nədən ibarətdir? Rasim müəllim və Hikmət müəllim yanaşması belədir ki, ermənilər belə deyillər, çünki onlar müəyyən dərəcədə hazır deyillər. Siz də eyni fikirləri bölüşürsünüzmü? Düşünmürəm ki, Paşinyanın mövqeyi sülhə yanadır. Çünki Paşinyan həm bu il yarım mərzində nümayiş etdirdi ki, o hələ sülh gündəliyi ilə bağlı hər hansısa bir qərarə imza atmayıb. Yəni biz bu il yarımərzində iki yolu belədiyək də ayırda eləyə bilərik. Birinci yol Rusiyanın vasitəçiliyi ilə olan yoluydu və məntiq onla da vaqeət idi ki, mərhələli şəkildə kommunikasiyaların açılması, daha sonra delimitasiya, demarkasiya sərhədlər prosesinin işə salınması və nəticə olaraq sülh müqaviləsinin imzalanması idi. Yəni biz bəyanatları da görsək, ə, başverən hadisələridir görsək biz bunu diyə bilərik. 2-ci istiqaməti isə Avropa vasitəçiliyi idi. Avropa vasitəçiliyində isə iki bəyanat var və bu iki bəyanatda da sülh müqaviləsi iki tərəfli daha çox danışıqların aparılması və bu iki tərəfli danışıqlara kana qüvvələrinin yardım, texniki, maliyyə və digər yardımlarla göstərilməsidir. Azərbaycan hər kə yolla gedir. Amma yekun da qərar yoxdur. Məsəl üçün Mirzayan Ermənistan xarici işlər naziri düşənbədə Lavrovla görüşdə dedi ki, 16-sı, 17-si komissiyanın iclasları olmalı idi Moskvada. Bu gün ayın 16-sıdır, hələ də bu komissiya iclasından xəbər yoxdur. Ümumi məntiq onu göstərir ki və bu əvvəlcədən də Azərbaycan tərəfindən, Azərbaycan prezidenti tərəfindən bəyən olunmuşdur ki əvvəl sülh müqaviləsi imzalanmalıdır. Biz münaqişənin predmetini ortadan qaldırmalıyıq bir-birimizə qarşı. Daha sonra detallar gəlsə və ondan sonra infrastrukturdu, sərhədlərin müəyyən olunmasıdır və digər məsələlərin həllinə keçə bilərik. Və o sənəddəki siz deyirsiz altı prinsiplə bağlı Ermənistanın təqdim elədiyi sənəd. O prinsip deyil. O pres releasedir. O bəyanatdır. Məsəçü Ermənistana vacibdir ki, Qara Qaba Ermənləri ilə bağlı olan məsələlər təhlükəsizlik. Bu nədir? Bu Rusiya sülh məramallarının orada uzun müddətli qalmasıdır. Açıq desək. Və ya status məsələsidirsə və onu ə atətin min skopu səviyyəsində müzakirəsidir. Bu deməkdir ki, mulla yenə də 30 il danışıq aparmağa aparır bu bu, bu yol. Digər tərəfdən biz Ermənistan rəhbərliyinin mövqeyini dəyişməsini görürük. Yəni bir tərəfdən Paşinyan bəyan eləyir ki, Bruseldən sonra ki biz Qarabağm plankasına aşağı salmalıyıq. Bu deməkdir ki, biz Azərbaycanın prinsiplərini qəbul edirik. Sülh müqaviləsini imzalayıb sonra Azərbaycandan xahiş edə bilərik ki bunun necəsə də hansısa formada onların təhlükəsizliyini təminatı üçün beynəlxalq təşkilatları məcəlb eliyi və s. və illə xır. Yəni bunlar hamısı müzakirə predmetidir. Amma bunu bir şərt kimi ortaya qoymaq bu əlbəttə ki danışıqlar dalana aparmaqdır. Və sonda onu bildirim ki Ermənistan cəmiyyətinin özündə də indi həm müxalifətdə Usemirli müxalifətdə də məsəl üçün Levon Ter-Petrosyan partiyasından da bəyanatlar gəldi ki Bu of prinsipdir. Bu Cəfəngiy at hara nə gel geldi. Biz nə 44 günün müharibədən öncə anlamadıq Paşinyan Qaraqabğ üçün nə istəyir. Və indi də anlamaq çətin oldu ki Paşinyan Qaraqabğ əlmanları üçün nə istəyir? Açıq aydındır. Açıq hüququn varsa, açıq aydındır ki, mən Qarabağ'ın müstəqil olmaq istəyirəm və yaxud Qarabağ Ermənlərinin Azərbaycanın tərkibində amma bir avtonomiya statusunu istəyirəm, mədəni avtonomiya statusunu istəyir. Heç nə istəmirəm. Yəni var, variantlar var da, amma bunu danışıqlar predmetinə çevirmək bu deməkdir ki, dağana salmaqdır. Düşünürəm ki, burada Paşinyan üçün ən vacib məsələ indiki Ermənistan daxili siyasi kontekstində olduq ki və bu sələ münasibətlərində Rusiya sülh məramlarının Qarabağda ermənilərin tərbikəsinin qorunması üçün o məsələni sülh müqaviləsinə salmaqdır, daxil etməkdir ki, bir gördüz mən bunu təsdiq edirəm, Azərbaycan ərazi bütövlüyünü tanıyıram, amma sülh məramlar orada belə deyək, uzun müddətli qalacaqdı ki, fiziki təhlükəsizliyini təmin etmək üçün ermənistən cəmiyyətini bu belə deyək də onun üstünə gələn o tənqidlərə qarşısını alır. Amma Azərbaycan tərəfinin mövqeyi kifayət qədər həm Rusiyada çatdırılıb, həm Avropada da çatdırılıb və hər iki tərəf hər iki vasitəçi fikir verir. Avrük haqa gedir, Yerevan-a, Bakıya gəlmir. Avropa nümayəndələri daha çox kimlə danışırlar? Ermənistan rəhbərliyi. Deməli, bunların çırpıntıları var, mövqe dəyişikliyi var ki, bulara vasitəçilər onu yola gətirmək üçün çalışırlar. Fəqət məsif sırf ə, sizin fikriniz bir hüquqşunas kimi bu sənədin ə, sənəd demək mümkün deyil. Ermənistanın iradə sürdüyü şərtlərin, təkliflərin ə, siyasi diplomatik qiymətləndirilməsinə eşittik. Sırf hüquqşunas kimi bunun ağrənəcə qiymət verəcəksiz və ümumiyyətlə Azərbaycan niyə öz ərazisində yaşayan 25 min nəfər ermənninin bu ə, Bakı Olimpiya stadionunun yarısı da deyilik. 25 min nəfərin statusunu xarici ölkə ilə müzakirə etməlidir, başqa bir dövlətlə müzakirə etməlidir. Bununla bağlı sizin fikirlərinizi eşitmək istəyirəm. Mən çalışacağam da daha dəylən sözləri təkrarlamayım amma hər halda bir iki məsələ toxunmaqda fayda var. Qeyd edək ki, Paşinyan hazırda yenə təziq altındadır müxalifət tərəfin tərəfindən və o daha çox ittihama məruz qalmamaq üçün bax bu atmalı olanları atmaqdan çəkinir. Əsl səbəblər hamısı deyib biri bu, biri də budur. Sülh məramlar məsələsi doğru göstərilib, sülh məramının orada qalması istənilir. Ona görə bu məsələlər bu şəkildə gündəliyə çağırılır. Və o təbii ki, Atətin Minsk qrupunun danışıqlara qaytarılması çox absurd bir şeydir çünki onlar heç nə eləyə bilməmişdilər və onları təkrar gətirmək bu danışıqların yenə sonsuz sürməsi mənasını yaradır. Biz təbii ki, bilirik ki, burada kənar müdaxilə nəticəsində paşa yan buna gəlir. Danışıqlarda o bənd-bənd biz onları qiymətləndirsək, əslində sadəcə mən orada o Atətin Minsk qrupunun daxil edilməsini Yəni çox mənasız bir, elə bir ki, şərt kimi görürəm. Digər şərtlər baxılma, hətta onların o Qaraqabağdakı ermənlərin son statusunun danışılması belə o demək deyildi bir status olacaq. Yəni bu danışılmasından söhbət gedir. Azərbaycanın öz ortaya qoyduğu Sadəcə bizim status sözündən çox xoşumuz gəlmirdi. Hə, bizim o sözdən xoşumuz gəlmirdi. Çünki onlar ola bilsin ona inzibati bir müxtariyyət mənası yükləmək istilər, amma Ə, Azərbaycanda 25 minlərdən çox olan digər milli azlıqlar var. Yəni onlar Azərbaycan vətəndaşı kimi ölkədə yaşayırlar. E, eyni status, hüquqi status deyirəm. Ermənlər də eyni hüquqi status altında yaşamaq məcburiyyətindədirlər. Konstitusion təminatlar daxilində. Amma başa düşülən budur ki, Ermənistan hökuməti Qarağabğda yaşayan Ermənlər haqqında nəsə danışmaq isteyirlər. Bu əslində mən başa düşürəm bunu. Başa düşüləndir. Və Azərbaycan tərəfin ola bilsin ki, deyib əslində, daha əvvəldə deyib, bunu davamlı şəkildə dilə gətirməsində ki biz beynəlxalq insan hüquqları konvensiyalarının tərəfi, Avropa Şurasının yenə insan əsas azadlıqlar konvensiyasına, yəni AİK dediyimiz konvensiyanın tərəfi, 60 artıq fərləbəmdə paktnin tərəfi, başqa digər paktlara, tərə, konvensiyalara tərəfi ə onun çərçivəsində müzakirə aparmaq lazımdır. Və əslində baxanda Azərbaycan Prezidentinin Ermənistan hökumətinə verdiyi təklif çox sərfəli təklifdir Ermənistan üçün. Çünki gəlin sülh müqaviləsini imzalayaq, sonra biz bunları danışarıq öz aramızda. Çünki zətn də bellidir ki, hal-hazırda sülh məramlar oradan 5 günə gələcəyi deyil. Biz bunu başa düşürük. Amma Ermənistan məhsul sülh müqaviləsini imzalamaqla özünü təminat altına götürəcək. Niyyətini mən deyə bilərəm. Ermənistan cəbhə xəttində gərginliyi kifayət qədər artdırır. Bizim hərbi hissələri atəş altında tutur davamlı olaraq. Digər tərəfdən 10 noyabr 2020 tarixli razlaşmanı pozur, bəndin yerinə yetirmir. Beynəlxalq müqavilələr hüququnda bir qayda var. Tərəflərin birisi müqavilə üzərləkliklərini yerinə yetirmirsə, digər tərəf özünü bağlı tutmaya bilər. Və Azərbaycanla Ermənistan arasında müharibə hələ davam edir əslində. Sadəcə atəşkəs müvəqqətidir. Yəni o bitdiyi anda bitmiş sayılacaq. Doğası ilə o sülh müqaviləsi imzalanmasa Ermənistan çox xeyrinədir. O biləcək ki, tutaq ki, təkrar hərbi döyə, yəni münaqişə başlanmayacaq, döyüşlər başlamayacaq. başlamayacaq. Onun da qeyd edək ki, Ermənistan çox yaxşı bilməlidir ki, iki ölkə arasında müharibə başladığı halda, işğalə məruz qalan dövlət zəruri müdafiə ol hüququ olaraq bunu həyata keçirir və düşmən ölkəsinin ərazisinə belə daxil ola bilər. Ərazisinə. Bu, bu var, müharibə hüququnda var. Düzdür? Bir müddət sonra oradan çəkilib çıxacaq amma oraya girə bilər. Girə bilər çünki belə baxanda Ermənistan kapitulyasiya aktını imzalayır amma görürsüz ki onu yerinə yetirmir. Erməni silahlı birləşmələri hələ də Qarabağda qalıb. Digər tərəfdən Zəngəzur üzərindən Naxçıvana dəhlizi təmin eləmir. Bu bizə eyni zamanda qeyd etməlik, Laçın koridorunu bağlamaq imkanı tanıyır. Çünki onlar öhdəlik, yəni müqavilə üzrə. Hərçənd onlar deyirlər ki, biz o müqavilənin icrasının ə, vacib sayılırıq. Amma baxırsınız ki, bunu uyuşaq addım atmırıq. Addım atmırlar. Biz burada daha təbi gördüyümüz onların vaxt uzatmaq istəyimlər. O da dediyim kimi, yəni həm o daxili müxalifətin təzyiqindən qorunmaq üçün, bir də ə, işte kənar müdaxilənin nəticəsində bunu etdiklərini görək, amma başa düşməlidirlər ki, Azərbaycanın silahlı qüvvələri də yəni ə, müxalifətin təzyiqi sıfırdı, Fərat Məmmədov. O Çünki 15.13-də. Si, İkincisi, parlamentə tam olaraq üstünlük. Amma hər hansının qəbul edərsiniz ki, yani bu müxalifət kənardan təzliklə hərəkət edir. Yox, bu arqument ümumiylə hər hansısa bir ə, kritikaya dözmür. Fərat Məmmədov, qəbul edirsiniz ki, Türkiyədə Ermənistan da terror aktları çoxdur və bunlar kənardan təşkil olunur, məsələn. Bu Azərbaycan maraqlandırılmamalıdır. Yəni bu maşını maraqlandırır. Sizdə, siz yox, anladım. Təbii ki, biz polemikaya daxil olmuruq. Sadəcə olaraq Azərbaycan həm rusya, həm avropa. Nə məsələdir ki, bu Azərbaycan maraqlandırır? Təbii ki. Yəni o məsələdə başı olaraq paşinyan parlamentə çoxluğa sahibdir. O bütün istədiyi qərarları qəbul edə bilər və parlamentin keçikdirə bilər. Siyasi məsuliyyət də onun üstündədir. Tamamilə. Fikratım, sizin bu məsələyə fikriniz nədir? Yəni Ermənistan vaxt uzadır. Aydın məsələdir. Artıq görülən budur. Gözdik dünyada vəziyyət necə dəyişəcəyi, bəlkə ə, hansı qonşu ölkələrin hansında hansısa proseslər baş verdi, qonşu regionlarda nə oldu? Azərbaycan bu vəziyyətlə nə etməlidir? Biz ansatdımlar atmalıyıq. Azərbaycan əslində nə etməli olduğunu edir. Ardıcıl və prinsipal şəkildə o prosesi irəliyə doğru aparmağa cəhd göstərir. Ancaq məsələ ondadır ki, sülhə doğru irəliləməyi üçün hər iki tərəfin iradəsi olmalıdır. Bu tək tərəfli hadisə deyil. Ona görə də mən düşünürəm ki, Ermənistanı bu prosesə hazırlamaq lazımdır. Hazırlamaq isə ə, sülhə məcbur etmə qaydasından başqa qayda hələlik mən görmürəm. Çünki ötən idarə mərkəzində yerməsalan davranışları bunu sübut edir ki, yenidən bir məcbur etmə mexanizmi çağırmaq lazımdır ki, Azərbaycan bunu çox yaxşı bilir. Birincisi ə, biz heç bir halda heç bir status məsələsini müzakirə etmirik. Ümumiyyətlə status sözünü biz dilimizə gətirməli deyilik. Azərbaycan prezidentimiz Əfərl Albaş komandalamız statusun yerini göstəribdir. İkincisi rəsmi İrəvanda, rəsmi İrəvanda Sülməranlarla bağlı danışmır və yaxt onların 5 və yaxt 10 il nə isə qalması məsələsini gündəmə gətirmir. Sülməranlı məsələsini gündəmə gətirən Azərbaycanda yaşayan icmanın hərbi cinayətkar bu dırnaqarası liderdir. Yəni Paşinyan da bunu dilə gətirmir. Elə zaman-zaman Rusya Ermənistan münasibətlərindəki bəzən geriyə çəkilmə, bəzən irəliləmə məsələləri də bir də bundan əlaqədardır. Ona görə biz bu prosesi aydın oxumağı bacarmalıyıq. Qaldı ki, müxalifətin paşinyanın qərarlarına təsiri, əlbəttə ki, güclü deyil, elə təsir edə bilmir, amma bir məsələ var. Biz il yarım müddətində nədənsə son 10-15 gündə baş verən Fərlikə dərnsaq müxalifətin fəaliyyətini biz müşahidə etməmişdik. Bax bunun da səbəbləri var. Niyə birdən-birdən məsə indi bu müxalifət belə fəallaşdı? Və müqayisədə nəyə görə indi ən çox ətrafında kütləvi şəkildə, əgər demək mümkündirsə, o insanları yığa bilir? Bax bunun səbəblərini aydınlaşdırmaq lazımdır. Və bunu da biz gəlib çıxacağıq siz deyiniz o məsələnin üstündə. Daxili faktor var, amma imperativ deyil xarici faktor var amma imperativdir. Bu nədir? Diktedir. Yəni Ermənistandakı siyasi proseslərin gələcəyini dikt edir. Bu nədan ibarətdir? Burada iki pilləli bir e, siyasi strateji düstur var. Birinci düstur bir, belədir ki, birinci pillədə bu düsturun birinci istiqsası bundan ibarətdir ki, Ermənlərin mövcud olması və özlərini xalq hesab etməsi və xalq kimi davranması Azərbaycana qarşı düşmənçiliyə kodlanıbdır. Yəni bu olması Ermənlər yoxdur. Çünki Ə, xalqlar ə, tarixən müxtəlif ə, sosial əsaslarda formalaşan, etnik əsaslarda formalaşan, dil əsaslarında formalaşan bir ə, təkamül prosesinin nəticəsində ortaya çıxır. Ermənlərin Cənub Qafqazda dırnaq arasında xalq olmaları isə Azərbaycanda və Azərbaycanlarla Türklərlə düşmənçiliyə fokuslanıbdır. Yəni o olmasa erməni yoxdur. 1. İkinci məsələ. Düsturun ikinci hissəsindən ibarətdir. Bəzi imperialist mərkəzlərin Qafqazda mövcud olması, ermans Azərbaycan münaqişəsinə kodlanıbdır. Bu münaqişə qutaran kimi o imperializmin, o imperiyanın ayağı cəmi Qafqazdan kəsiləcəkdir. Demək gördünüzmü? Cəldi hara çıxdıq? Dədimiz o xarici faktorlara ində hazırda Ermənistanda baş verən bu hadisələri də bu kontekstdə baxmaq lazımdır ki, nəyə görə birdən-birə gücləndi? Kim hara, hansı daşnaq partiyasının üzvü, hansı müxalifət kimlə əlaqədən sonra hara gedib gələndən sonra və onlara bu ideyaları verən kimdir, təlqin edən kimdir? Niyə birdən-birə? Tutaq ki, İlyar mərzəndə köçərən Sarkisyan meydanə çıxmırdı, birdən-birə meydan çıxdı. Köçərən Sarkisyan kim olduğunu biz biliriz, düzdürmü? Hər şeydən öncə bulaj cinayətkardılar, terrorçudlar, amma Kimə köməyiylə terrorçu olduqları və kimin köməyi ilə Azərbaycan ərazilərini işğal elədiyini də bilirik. Demə burda mənzərə aydındır. Yəni bu tablo çox açıq şəkildə görünür. Ona görə də bu daha çox xarizdən diktola olunan məsələdir. Qaldı ki, burada o sülhlə bağlı iki istiqamətdir. Bunlardan biri Brüssel, digəri Moskva, Sochi və sair. Elə altı şərt dedikləri o o ifadələrdə də sadalamalar bundan ibarətdir. Sochi, Moskva və Brüssel. Üçü bundan ibarətdir aldolun razlaşmalar yerinə yetirilsin. Biz də deyirik yerinə yetirilsin. Bəs niyə yerinə yetirilmir? Bu burda artıq ortaya çıxan incə məqam ondan ibarətdir ki, hər də hansı mərkəzdə olan razlaşma əslində bir-birinin eynidir təqribən. Eee indi hansının adını qoyaq ki, biz bu istiqamətdə gedirik. Məsələn, bundan ibarətdir. Yəni Cənubi Qafqazda eee ki strateji proseslərdə iddialı olan güc mərkəzlərinin əslində rəqabətidir Ermənistandakı daxili bu siyasi prosesləri şərtləndirən. Onlar da biz bilirik. İndi baxın, bu mitiklər hardan başlayır? Şərt olaraq həmişə azadlıq meydanından başladılar. Bu gün deyirlər ki, Fransa meydanından başlamaq edəmiyəm. İndi Avtoralli keçirdilər, o günləri Skuteks birləşək, bu adları da simvollaşdırmağa çalışdırıb. Bununla güya ki, siyasi prosesləri E, manipulyasiya edirlər və güya ki e, ağıllı bir strategiyadır. Təkcə yalnız albetek bu mühnoloji şey deyil. Çünki sülhün hazırki mərhələdə başqa alternativi yoxdur və Azərbaycanın 5 irəli sürdüyü 5 baza prinsipində alternativ var. Raslan, istənilən Azərbaycan vətandaşını düşündürən bir sual verəcəm. Sizə biz 30 il ərzində münaqişənin həll olunmasını gözləmişik. Bir gün bu bəyanat sərsi nobisi bəyanat, komissiyanın komissiyası bu bizə axı. Xanlar prezident deyib ki, biz münaqişəni həll etmişik. Əslində münaqişə Azərbaycan baxışı üçün həll olunub. İndi Ermənlər üçün həll olunmamış görsənir, bu onların öz problemidir. Sadəcə olaraq Paşenyan vaxt udmaq yox, öz canını qoruyur. Yəni onun tutalım MDB-nin 91-ci ildə imzalanmasına istinad əslində o deyir ki, tam Azərbaycanlı təklif etdiyi o 5 prinsipləri e, göstərmək MDB-yə qəbul olanda axı o prinsiplər orada sadalanmışdı. Mən orada olmuşam da e, o Almatı deklarasiyasında əslində Azərbaycanın təklif etdiyi o beş prinsiplər orada da sadalanıb. Sənəddə bunu görsənəndə istinad edədik ki, bu o vaxt qəbul olunub ki, elə bil ki Paşinyan və onun Zərinin hökuməti məsuliyyəti. Və, məsuliyyəti boynundan atmaq üçün. Anlayırsan, çox gözəl ki, Azərbaycan heç bir status verəsi deyil. Anlayır bunu. Sadəcə olaraq o sülh müqaviləsinə istəyir bir əlavə bənd kimi orada yazılsın ki, Ermənilərin təhlükəsizliyin və hüquqların qorulması ilə bağlı Danışıqlar davam olunacaq Minsk qrupu vasitəsilə. Ona bu bir bənd lazımdır o sülh müqaviləsindəki. Gedib öz əhalisinə desin ki, bu məsələ ilə bağlı deyil. Müzakirə davam olunacaq ancaq ona kimi istəyir ki, orada rus sülh məramlılar qalsın və De fakto, yəni Qarabağ erməniləri yerləşən və sülh məramlılar olan yerdə Azərbaycanın yurisdiksiyası, hakimiyyəti təmin olunmub və belə o danışıqlar getdikcə bu açıq məsələ kimi qalsın. Təbii Azərbaycan buna gedəsi deyil. Ancaq Azərbaycan hər bir zaman 3 il qalıb. 3 ildən sonra Azərbaycan qərar verəcək. Sülh məramlıların vaxtı uzatmaq yoxsa yox. May ayında 25-ci ildə biz deyirik, yox. Yarım il vaxt qalır. O vaxta kimi ağdama e, kimi dəmir yoldu çəkirləcək. Lakin dəhlizi bağlanır. Dəmir yola deyirik ki, buyurun, kim getməyə çıxmaq istəyirsə sülh məramları yerəşim e, vaqonlara yaxşı yol sizə. Nəyin deyilir? Kimsə qalırsa o artıq olsun Azərbaycan. Azərbaycan vətəndaşı. Və və yəni söhbət ondan gedir ki, bizim əlimizdə bütün rıçaqlar olacaq. 3 ildən sonra sonra da istilər bütün dünyaya zarı sunlar. Bunu dəyişmək imkanında olmayacaqlar. Ona görə səmərəli o qalan vaxtı üçlü razlaşma ilə, xoşluqla bu məsələlərin həllinə nail olmaq. Yəni mən demirəm ki, biz mütləq şəkildə bu 3 ildən sonra sülh baramları oradan yola salacaq. Sayı da azalabilir. Və bunun müqabilində tutalım monitorin qrupun güclənməsi mümkündü ki, o nəzarəti onların əllərinə ardıcıl keçsin. Yəni Türklər də orada mövcuddur, rus zabitlər də mövcuddur. Ermənistanın orada ordusun qalıqları çıxarılmalı idi o vaxta kimi. O yeri özünü müdafiə adlanan qeyri-qanuni qurumlar tərk silah olunmalı idi. Bunun müqabilində müəyyən hansısa bir razılaşmalar əldə oluna bilər. Ancaq hər bir halda Məsələ gedir ki, bu nə istəyirsiniz? Hüdudları məlum deyil. Bunlar iddia etdiyi hansısa bir statusdan danışanda hüdud qeyri-müəyyəndir. Əhalinin nə sayı, nə statusu müəyyən deyil. Bular kimdirlər? Ermənistan vətəndaşıdsa, Azərbaycanla arasındə Ermənistan vətəndaşının hansı statusu ola bilər? Ermənistan müvəqqəti yaşayan bir e, insan kimi, necə ki burada bizim ərazidə Bizim miqrasiya xidmətində qeydiyyatdan keçməlidir. Bəli, qeydiyyatı, qeydiyyatı al və, və, və salam qal. Lap onun hansı mülki hüquqlarda tanına bilər? Ayrı məsələlər də ancaq siyasi iddiaları bunun qeyri-mümkündür. Sonra indi vətəndaşsız və insan da ola bilər. Onun da bir statusu var. Onun da təhlükəsizliyi təmin olunmalı. Ancaq onun ayrı bir hüquqları və Azərbaycan vətəndaşıdırsa onun siyasi hüquqları da mümkündür. Yəni bütün bu məsələlər açıqdır. Ancaq mənə elə gəlir ki, ermənlər e, vaxt uzadıb, nə isə uzadmaqla heç nə qazanmayacılar. Sadəcə olaraq sonra məcbur olduğu qərarları tələm tələsik qəbul etməli. Fərman sizinlə bununla bağlı fikriniz və ən vacibi Azərbaycan bu vəziyyətdə necə davranmalıdır? Biz təzyiqdə göstərə bilərik və bu paşınıyan yerə gəlmiş çənin məsələdə ciddi problemlər üzəsilə nəticələnə bilər. Biz daha səbirli ə, siyasət yürüdə bilərik. Azərbaycan bu xəttdə hansı ilə gedəcək? Biz siz bizim tamaşaçılar da hər zaman ə, izləyəndə də biz də eşidirik ki, bu status söhbətidir, elə təsəvvür yaranır ki, yenidən Bu sonsuz danışıqlara Azərbaycan hakimiyyəti gedir vəsait. Xeyr elə deyil. Azərbaycan hakimiyyəti bu il yarım ərzində bu dediyimiz iki yol istiqamətində getdi. Birincisi 10 Noyabr bəyanatının tam olaraq qeyrişətsiz həyata keçirilməsi. Bu qədər də Zəngəzur dəhlizindən maliyyəsiz keçid var idi, lakin dəhlizinin 3 ildən sonra yeni yolla ə keçirilməsi, orada artıq da kommunikasiya olmayacaqdı. Və səbəbi çünki Azərbaycan bütün bu aliətlərə artıq yiyələnmişdi. Və Azərbaycan özünə etibar eləyir öz resurslarına, hərbi resursuna, insan, iqtisadi və s. Yəni bu yoldur Azərbaycanın maraqlarının daxilində idi. İkinci yol Avropa vasitəçiliyi idi və dekabrda yeniliyi o oldu ki, Şarl Mişelin bəyanatında getdi ki, Hansı ölkənin ərazisindən kommunikasiyalar keçilsə, o ölkənin suverenliyi həmin kommunikasiyalar üzərində qorunmalıdır. Azərbaycan buna da razı oldu. O mənadakı əgərlər Zəngəzur dəhlizində giriş-çıxış Ermənistan tərəfindən nəzarət olunacaqsa, biz də Laçın dəhlizinə nəzarət etməliyik. Fevral ayında isə artıq cənab prezident birbaşa olaraq bildirdi ki, əgərlər Ermənistan Zəngəzur dəhlizi ilə bağlı öz öhdəliklərini yerinə yetirməyəcəksə, biz də bu üçtərəfli bəyanata Azərbaycanın yanaşmasını dəyişdirəcəyik. Yəni əgər onlar nəyisə yerinə yetirməsə, biz də həmin qaydada olaraq nəyisə yerinə yetirməyəcəyik. Məsəl üçün Laçın dəhlizində o təhlükəsizlik zəmanətinin söhbət gedirdi. Yəni Ermənistanın fəaliyyəti nəticəsində proseslər təhlükəli bir səviyyəyə gəlib çatdı. Onun görə biz deyirik ki, Ermənistanın indiki sərgilədiyi mövqe 2020-ci ilin yaz ayında sərgilədiyi mövqenin üst üstə düşür. O mənanədəki yadıza çüşürsə 2 günlü görüş oldu. 11 saat xarici işlər nazirləri Minskivun həmsədəqiyləri ilə oturub daşlıqlar aparıldı. 1 həftədən sonra Ermənistan xarici işlər naziri çıxıb deyir ki, masanın üzərində heç, heç nə yox. Sənəd yoxdu və s. Yəni bütün bunlar artıq bu təhlükəli səviyyəyə gəlib çıxır və bunu həm Rusiya anlayır, çünki, eee, Rusiya artıq görür ki, Azərbaycan bir tərəfli qaydada öz məsələlərini həll eləyir. Zəngəzur dəhlizini Ermənistan şiltaxlığı nəticəsində Bu ıı, həyata keçirilmirsə, İran üzərindən yolunu çəkir. Bizim alternativimiz var, Bakı-Tiflis-Qarsla bağlı. Rusiya artıq bunda maraqlıdır. Yəni resurslarımız imkan verir ki, biz onlar bu məcburi etmə prosesini sürəllə diplomatiya yolu ilə bizim ən zəif bənd saydığımız Avropa vasitəsilə həyata keçirə bilərik. Deməli, məsələdə sual ola bilər. Yaxşısa nə istəsəm pul var, Avropa belə verir. Tərkəslik garantiyaları Rusya Federasiyası vədir. Get bu sür sazışı. Əgərlər onla getməyəcəklərsə, onda Azərbaycan da müəyyən müddətdən sonra aqdıcıl şəkildə gündəliyində olan məsələləri həll eləyəcəkdi. Və burada nə geniş miqyaslı, belə deyək də, hərbi məsələlər də ehtiyac yoxdur. Çünki çox məhdud sayda, məhdud miqyasda bir hərbi əməliyyatla kifayət eləyəcəkdi ki, Qarabağda da Erməni hərbi infrastrukturu məhv edilsin. Sərhədin müəyyən edilməsində də irəlləşdirə nail olaq və nəhayət Ermənistanı bu sülhə gətirib çıxarda. Əgər sülh olmayacaqsa, əvvəl axı onsuzdur. Q Qarabağdır Ermənlə qalacaqdı, Ermənlərlə, Ermənlərsiz bu əqazilər Azərbaycan yurisdiksiyasını daxil olacaq. 2025-ci il bu son belədir, bir vaxtdır. Və Ermənistan artıq düşünməlidir ki, bu oyunlara gedərkən onlar nəyə qazanılıb? və nəyi itiriflər. İtki-itki gedirlər və bu növbəti itki olacaq. Fərhəd bəy, bir anlıq təsəvvür eləyək ki, Ermənlilər bax bucuq kimsə məsuliyyəti boynuna götürmək istəmir, kimsə daha yaxşı siyasi vəziyyətin yaranmasını gözləyir. Davam Davamlılıq. Və ə, dövlət başçısının bir çıxışı da var idi ki, əgər Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımırsa, təbii ki, Azərbaycan da Ermənistanın ərazi bütövlüyünü tanımır. Belə olan halda Azərbaycan sıfıq hüquqi baxımdan tədbir görmə, o cümlədən hərbi xarakterli tədbirlər görmə hüququ var mı? Mən sualınıza cavab verəcəm, amma bir əlavəm olacaq. Baxın, Ə, Kəlbəcər Azərbaycan torpağıdır. Amma biz Kəlbəcər rahat gedib gələ bilmirik. Çünki qış aylarında xüsusilə yol çox çətinləşir. Nəyə görə biz öz torpağımıza belə çətin şəraitlə gedib gəlirik. Yəni Azərbaycanın hal-hazırda çox gecikmədən isə də Ağdara üzərində özünə təhlükəsiz bir keçidqəli qurma, çünki ora da bizim torpağımızdır, Kəlbəcər də bizim torpağımızdır. Ermənlərin dağıtdığı da kəlbəcəri yenidən qurmaq lazımdır. Əhalilə ora qayıtmalıdır. O qədər əhalini Murovdan gətirib barmaq Göy Göl rayonundan çox çətin bir şeydir. Bir xırdə bir, bir, bir misaldır. Yəni əslində Azərbaycan tərəfi kifayət qədər səbirli yanaşır bu məsələyə. Və qeyd etdiyim kimi çox yaxın bir müddətdə Azərbaycan Ağdərə üzərindən Kəlbəcərə yeni bir yol açsa və bunun çin də hərbi qüvvələrin tətbiqi sə Ermənistanla buna çarşmamalı. Yəni bunlar başqa nəyə gözləyirlər ki? İndi isə sualınıza qayıdaq. Qeyd etdiyim kimi Ermənistan və Azərbaycan arasında yəni müharibənin olması üçün onu rəsmi olaraq etməyə ehtiyac yoxdur. Azərbaycan Respublikasının silahlı qüvvələri ilə Ermənistanın silahlı qüvvələri toqquşub, döyüşüb, itkilər olub. Demək ki, bu müharibə faktı var. Bu müharibət davam edir. Yəni de-fakt bir müharibə var bizim aramızda. Hal-hazırda atəş gəz ə davam edir. Amma qeyd etdiyim kimi atəşkəs, yəni razlaşması da bəyanat da özü Ermənistan tərəfindən pozulduğuna görə o da bir e, belə zəif bir ipdən asılı bir atəşkəs razlaşması. Yəni o hərbi əməliyyatlar həmişə başlayə bilər. Və biz qəbul edəsək ki, Ermənistan işğalçı dövlətdir və bu da mübahisələndirilmir. Buna dair Avropa Məhkəməsinin qərarı var, buna dair BMT-nin dörd rezolyusiyası var. Buna dair Ermənistan özünün imzaladığı kapitulyasiya aktı var ki, Çıxır Kəlbəcərdən çıxır, Laçından çıxır, Ağdamdan çıxır. Azərbaycan zəruri müdafiə hüququnu istifadə edir. Yəni beynəlxalq müharibə hüququnda da bir şey var. Siz gedib işğalçı dövlətin paytaxtına qədər gedib girə bilərsiniz, onda kapitulyasiyanı imzalatdırmana qədər. O da hər hansı bir kapitulyasiya deyil, beynəlxalq hüquqa uyğun şəkildə bir kapitulyasiyadır. Orda o bu gün keçən verilişlərdə biz danışmışdıq, müharibə təzminatının ödənməsi şərti daxil olmaqla. İndi təbii ki, Ermənistan nəyə ehtiyac, şey, e, belə deyim, arxayandır. MDB razlaşmasına marxayandır. Öz ərazisində yerləşən hərbi bazalar arxayandır. O danışılası məsələdir. Amma indiki konnektora belədir ki, Ukraynaya gedə müharibəni nəzərə alaraq və nəzərə alsaq ki, Ermənistanda olan bəzi hərbi texnika Ukraynaya göndərilib. Çünki mən öz gözlərimlə Ukrayna silahlı qüvələri tərəfinə ələ keçirilmiş bir yandırılmadan bir zirehli texnikanı gördüm və onun üzərində Ermənistan bayraqları var. Ha, hə, sosial şəbəkədə göngələnmişdi belə. Hə, amma sosial şəbəkədə bu görsənmişdi bu. Yəni belə bir mühitdə Ermənistanı kim qoruyacaq? Beynəxalq hüquq tamamilə onun əleyhinədir indiki vəziyyətdə. Əh, və həmçinin eyni zamanda ə, Azərbaycan bəyan edir ki, biz sərhədlərin delimitasiyası və demarkasiyası prosesində 1918-ci ilin xəritələrinə də baxa bilərik. Bu da öz üzülündə Ermənistan'a güman ki bir mesajdır. Və Ermənistanla yanaşı ətraf ölkələrə danışlar, danışlar prezidentə bu və ya digər dərəcədə iştirak etməyə, etməyə çalışan ölkələrə bir mesajdır. Əlbəttə ki, mən düşünürəm ki, Azərbaycan prezidenti sərhədlərin delimitasiyası və demarkasiyası olunması kontekstində mümkün xərtələrin Təsadbüqolulmasını nəzərdən keçirsənsə, təsadüfən demədi ki, 1918-ci il xəritəsənə də baxa bilərik və 1920-ci ildə, 21-ci ildə formalaşan xəritələr, ondan sonrakı mərhələ. Yəni bütün bunların hamısı mən düşünürəm ki, optimal sülhə gəlmək üçün bir əsas ola bilər, bir vasitə ola bilər. Şübhəsiz ki, biz bilirik, Sovet dövrü Azərbaycanın işğalı dövrüdür. Çünki 1920-ci il aprelinin 28-də Azərbaycan işğal edildi. Yəni burada Azərbaycan xalqının milli iradəsinin əleyhinə bir hadisə baş verdi. Ancaq Azərbaycan xalqı onlardan əvvəl 18-ci ildə özünün müstəqil dövlətini qurmuş Azərbaycan Xalq Cümhuriyyətini yaratmışdır və 19-cu il Paris konfransında bu tanınmışdır. Belə olan halda, əgər burada beynəlxalq hüquqda işğal faktından danışıldı, əgər bu işğaldısa və milli iradənin əleyhinə ə, diktə edilən xarita varsa, ə, bu mümkündür ki, etibarsız sayilsin və yaxud bunun etibarsızlığını beynəlxalq hüquqda əsaslandırmaq mümkün olsun. Bax görürsünüzmü? Ondan sonra əlbəttə ki, ə, tutaq ki, Azərbaycanın ərazilərinin bu gün hansı ki, bizim üçün çox strateji əhəmiyyətlidir. Zəngəzur deyirik, Qərbi Zəngəzur deyirik. Bu ifadələrin heç bir təsadüfən deyil və ya Şərqi Zəngəzur deyirik. Çünki vaxtilə tutaq ki, başqa bir ölkənin bir kommunist partiyasının qərarı ilə əgər ə, sizin əraziniz başqa bir ölkəyə verilirsə bu da şübhəsiz ki beynəlxalq hüquqda mübahisəli fərq çıxıb olunur. Azərbaycan prezidentləsində 18-ci ildən başlayanda ondan sonraki mərhələdə 1970-ci illərə gələn dövrə qədər bax bunların qəbul olmuş qərarların beynəlxalq hüquq nöqteyi-nəzərindən məntikli və ya xud əsaslı olub-olmadığı məsələlərini gündəmə təqdim edir. Ona görə də şübhəsiz ki mən düşünürəm ki bu cümlə təsadüfən qurulmamışdı burda da beynəlxalq hüquqda əsaslandırılacaq və Azərbaycanın sərhədlərini tamamilə avuz etdiyimiz və ya hox o sülh prosesində Ermənistan da qəbul edə biləcək koordinatlara oturtmaqdan söhbət gedir. Məndə bax indi siz məndən də yaxşı bilməlisiniz bunu. Heç Sovet xəritələrini götürsək nüvədi kəndi Ermənlərə 29-cu ildə verilmiş. Tamamilə doğru buyurursunuz. Axı o Zəngizurx şərq, qərbi e, Zəngizurun eni heç bu boyda olmayıb necə ki indiki xəritədə mövcuddur. Qazaqstan Göyçayə hissəsin. Orda demək olar ki bəli, kəsilib. kəsilib o boyda e, ə, ərazi özdə Sovet dövründə olub. Heç bir referandum olmurub, heç bir şey olmurub. Sadəcə olur kommunist partiyanın qərarı ilə o torpaqlar götürüb tamam, verilib öz əhali qarışıq verib. Orda Azərbaycanlılar qala-qala onları götürüb təbə eliyiblər Yerivanı. Yəni bu mümkündür. Hansı əsasla? Hansı əsasla? Yəni bu məsələləri ermənlər Qara Qabağ ermənlərlə bağlı Yerivan qaldırırsa, anlamalıdır ki, əks məsələləri Azərbaycanın qaldırmağa tamamilə hüququ çatır və Ermənilərdən fərqli olaraq biz öz hüquqlarımızı lazım gələrsə əli silahlı da qorumağa hazırıq. Bu gün fərq edən sizin fikriniz. Əlbəttə, ıı, proseslər artıq yenidir deyim. O dərəcəyə gəlib çıxıb ki, o Ermənistanın Azərbaycan qarşı iddialarının ə, iddialarına əl çəkməməsi onu gətirib çıxardı ki, Azərbaycan da bu yeni, belə deyək də, müharibədən sonra formalaşan, formalanan yeni ailəti istfadə edə bilər. O Mənada ki, bu bir va sözdə deyil bu və bu artıq bir neçə dəfə ölkə rəhbərliyi tərəfindən qeyd edildi. Amma müəyyən bir belə də şans verliğidir Qermansstanın ki, gəl bu məsələni burada bağlayaq. Qarşılıqlı ərazi bütövlüyü Bəli. tanıyaq. Yəni indiki halda və yaxın gələcəkdə, orta vadələ gələcəkdə bu məsələ həll olunmamış qalsa Sizin başınız daha çox ağayacaqdı. Əgər dünyada beynəlxalq sistem onsuz da çökür. Beynəlxalq sistem o vəziyyətə gəlib çıxa bilər ki, xəritələr yenidən çap olunacaqdı, yeni sərhədləri və o sərhədlərdə Ermənistan ərazisi çox balaca bir ə, parçaya gətir və beynəlxalq ümiyyətlə olmayacaq. Ermənistan dövlətçiliyinin sual altında olması, güc müstəvisinə aparılan məsələlər olan hansı yoxdur. Bəli, yəni bəli. Azərbaycan prezidenti bu imkanları yaradır. E. Eyni zamanda onları qoruyan himayədarlara da bir mesajdır ki, ki, bunlara başa salın ki, onlara təklif olunan məsələ onların özlərinin marağındadır. Azərbaycanın rəsmi Ermansanlara tanıdığı öz qərbi Azərbaycan ərazisində ona verdiyi 9000 kvadrat kilometrdir. Və bununla bağlı Azərbaycan Xalq Cümhuriyyətinin 29 may 2018-ci il tarixli ə qarət var. Yəni o 9000 kvadrat kilometrdir. Yəni Azərbaycan bunu qəbul edir. Fərid bəyim, sizim ki, siz bu məsələ ilə bağlı. Ə mənim fikrim məsələn bağlı belədir ki, mən sırf bu məsələ beynəlxalq hüquq nöqteyə nazərindən baxacam. Ə yaxşı olardı ki, Ermənistan o proq proq əgrainstəllər, yəni sərhədlərin yenidən baxılması məsələsinə müraciət eləməsin. Bəli. Çünki ona müraciət eləsə, beynəlxalq hüquqda qarşılıqlıq deyə bir prinsip var. Əvəz-əvəz, yəni sən mənə necəsən, mən də sənə eynisini edəcəm bu da Azərbaycan imkan verəcək desin ki, sən tanımırsansa, onda mən də yenidən baxacağam bütün bu məsələlərə. Ona görə Ermənistan gərək şərtsiz Azərbaycan sərhədindən solo bütün torpaqları Azərbaycan əsitə oldu rəsmiən bəyan edərsən. Bunu bəyan etməlidir. Ya orda yaşayan etnik ermənlərin də müəyyən hüquqları təbii ki, danışılə bilər, danışılacaqdır zaten onlar, amma əvvəlcədən Ermənistan indiki özləri üçün çox belə həssas bir vəziyyətdə Azərbaycanla bir an əvvəl razılaşmalar onların xeyrinə olar. Və İncəvəndə düşünə... Qəlbə Azərbaycandan qovulmuş Bizim ıı, neçə minlərlə, 100 minlərlə sərdişimiz var. Bir siz deyəm, mən əslində təbii ki, hökumətin yerinə danışa bilmərəm, amma mən görürəm ki, Ermənlər indi sanki razılığa gəlsələr, sanki bəlkə müharibə təzminatı Ermənlərdən istənməsin və yaxud qismən istənsin, yəni indiki konnyunktura belədir. Və bunda da Ermənlər çox-çox uduşdu vəziyyətdə olacaqlar. Amma təbii ki, Ermənlər bu məsələni konfrontasiya mərhələsindən keçirtsələr, Ya mümkündür ki Azərbaycan silahlı qüvəlləri gəlsin Ermənistan bir az ərazisinə silahlı toquşmalardan sonra və desinlər ki mən çıxacağam, etirazım yoxdur, amma sən bu müharibə kompensasiyası mənə bir ödə. Ondan sonra mən çıx. Azərbaycan tələb edə bilər ki 1948-ci ildə 1953-cü ilə qədər davam edən əsirin azlar Sovetinin Ermansında yaşayan Azərbaycanların Azərbaycanın Mill Muğan bölgəsinə sürgün deportasiya edilməsi ilə bağlı qərarın rəsmi qərarı... sənədir, doğrudurmu? E, Bizim biz bunu mi? təqdim edirik beynəlxalq hüquqa. Gəlin görək bu əsaslandırılmışdır, əsaslandırılmamışdır, mə? nə üçündür bu? Onu tələb edə bilər. Ona görə mən bayaq dedim ki, nəticə itibarlə Azərbaycanın rəsmi olaraq Ermansın adında tanıdığı müasir dövlətçilik tarix kontekstində, son yüzyıl tarix kontekstində 900.000 kvadrat kilometrdir. O zaman Azərbaycanın ərazisi, Azərbaycan, Xalq Cümhuriyyətinin ərazisi 13.600, e, 113.600 113. km var hökmətidir. Görürsünüzmü? Belə halda yenə gəlib Səhərjanap prezidentin dediyə fikrin üstün 18-ci il xəritəsi. Bax, mən ona görə deyirəm. Yəni bütün bunların əlbəttə ki e, e, hamısının e, Azərbaycanın lehinə olduğunu biz bilirik, tarixin də, beynəlxalq hüququn da. Amma Hazırki vəziyyətdə əgər Azərbaycan indiki şərtlər çərçivəsində və Sovet Azərbaycanı və Ermənistanın sərhədləri çərçivəsində demək təklif edirsə və mənəsiz təhris təklif edirsə, bu ermənlər üçün göydən düşmək fürsətdir. Çünki bir müddətdən sonra bu fürsət olmaya bilər. Necə ki, təkcə 90-cı illərdə təqdim olunan o prinsiplər var, danışıqlar yolu ilə problemin həlli vardı. O şansı qaşırdılar, indi onu axtarıb tapa bilmirlər. Bir müddət sonra da Azərbaycan indi təklif etdiyi o beş baza prinsiplə axtaracaqlar onda da o olmuyor. Buna bağlı azərbaycan qaspı xəbərdar etilib. Dövlət partisi Bə bildirib ki, Azərbaycanın bu təklifləri heç də masa üzərində əbədi qalmır. Əbədi qalmayacaq. Tamamdır. Rəsmən amma eyni zamanda yəqin ki, elə ə, bax bu təzyiqlərdən və təsirlərdən özünü sığortalamaq istəyən ə, Nikol Paşinyan bu gün Moskvada kollektiv təhsil müqaviləsi təşkilatının toplantısında iştirak edib. Birinci cümləsi pozitiv olub, sonra şikayətə keçib. Və şikayət eliyirdi ki, ə, bu 44 illik müharibə zamanı hətte-məttə ölkələrindən heç biri lazımi dəstəyi göstərmir və ümumiyyətlə təşkilat öz funksiyasını yerinə yetirməyib. Bununla Ermənistanın baş naziri sanki bu təkrarlana bilər, hazır olun mesajını verməyə çalışırmışsınız fikrincə? Mənimə gəlir ki, o təşkilatdan qaçmaq üçün özü üçün bir əsaslar hazırlayır. Onura baxın. Əvvəl Parisə gedir. Brüsselə qayıdır, Moskva'ya gedir. Moskvadan qayıdandan sonra Niderlanda gəldə. Abşa gedir. Bular vırnıxırlar, anlayırlar ki, indi indiki vəziyyətdə indi Ukrayna ilə bağlı, ee Rusiyaya və demək olar ki, Ermənistanın patronudur da, onun ağasıdır. Çətin vəziyyətə düşür. Bu, deyəsən, özü üçün yeni ağa axtarışına çıxıb və köynəsindən boynunu qaçırtmaq üçün e, əsaslar formalaşır. Bir məsələni də qeyd etmək istərdim. Əgər paşınan Bugünkü konyekturada o addım atmağa cəsarət eləmirsə, onda siyasi məsələni öz üstünə götürsün, xalqına müraciət eləsin ki, bizim mənim gördüyüm çıxış yolu budur və seçkiyə getsin. Əgər xalq onu, yəni xalqın seçəcəyi yol müharibədirsə, paşiyan seçməsin. Bunu 6 ay qabaq elə təklif edirəm. Amma onun indi çox vaxtı yoxdur. Paşiyan indi çox vaxtı yoxdur. 6 ay qabaq bunu elə edisiniz. Ən azından bunun müzakirəyə çıxasıdı aldı və siz sessiyə gedəndə də elə bu fikirləri bəyan edə bilərsiniz. Paşiyan metodologiya başqa-başqa alternativimiz yoxdur. O 2020-ci ilin payızında başlayırdı. Biz müharibənin 1-ci gün çıxdı dedi ki, müharibəni mən dayandıra bilərəm. Bəli, ancaq Azərbaycan şərtlərini qəbul elə. Razısız dedilər yox. Dedi onda gəldik məhəbbəyə, gətirlər uduzdular. Sorub da çıxdı dedi ki, mənlik deyil, siz mənə imkan vermədiniz ki, mən Azərbaycan şərtlərini qəbul edeyim. İndi də həmin qayda ilə sanki bu gəldik ki, bax Azərbaycan şərtləri budur. Mən qəbul eləyiksə sərhədlər açılacaqdır, kommunikasiyalar açılacaq, sərhəd məğlönəcək və sər və əlaqə deyirlər xeyr lazım deyil bizə bax belə bir sülh Azərbaycanlı biz özümüz beləcəyik. O dəyərlə bil ki, indi prosesi yenə muharbəyə, toquşmalara, Azərbaycan güc tətbiqinə gətirib ki, su deyin ki, siz bunu istəmişdiniz. Siz bunu istəmişdiniz. Rusiya bizi qorumadı yenə, yenə. Və bu bizə imkan verir ki, o da qabadan da çıxaq və ya xarici siyasət proyektlərimizi dəyişir. Yəni o da ola bilər ki, başlan bilərəkdən bu oyuna gedib Azərbaycanı təhrik edir ki, bu həm üçtərəfli bəyanatı bəyanatdan çıxaq, oradan götür götürdüyümüz öhdəlikləri yerinə yetirməyə, həm də o müəyyən bir udussun, bir fəciə olar üçün, bir fəciə baş versin ki, o da yenidən desin ki, bunu siz məndən istədim. O da mümkündür. Amma bu yenə də Erməni mantiqi yəni rasionallıqdan uzaq olan erməni məntiqi ilə gedirlər. Özlərinə pis olsun, amma ki hakimiyyətdə qalsın, öz mövcudiyyətini qorusun məsələsi. Hörmətli qonaqlar, verişimizə ayılan vaxt başa çatdı. Studiyamıza gəldiyinizə görə sizə minnətdarlığımı bildirirəm. Əziz tamaşaçılar, biz Azərbaycan-Ermənistan Münasibətlərin tənzimlənməsi prosesini Ermənistan-Azərbaycan qarşısında 6 şərtli qəli-sürməstə müzakirə etdik və gəldiyimiz qənaət bundan ibarət oldu ki, Azərbaycan istəklə konfrontasiya, istəksiz də danışıqlar vasitəsilə bu münasibətlərin tənzimlənməsinə hazırdır. Çünki güc Azərbaycan tərəfindədir və ən vacibi ədalətdir Azərbaycanlıdır. Bizə baxdığınıza görə təşəkkür edirəm, gecəniz xeyir qalsın. MÜZİK